Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Aparıcı Zarbağ Şəriyev həyat yoldaşı Günay üçün şirniyyat bişirib. Big As xəbər verir ki, bir müddət əvvəl COVID-19-a yoluxan Zar karantinini bitirərək ailəsinə qovuşub. O, izləyicilər üçün canlı yayım açaraq şirniyyat bişirməyə başlayıb. Bundan əlavə, resepti deməyi də unutmayıb. Zar və Günay cütlüyünün səmimi görüntüləri izləyiciləri tərəfindən xoş qarşılanıb.